MFTV izləyiciləri, Hamı Eşitsin proqramı ilə yenidən qarşınızdayım. Tövsiyə edirəm ki, yanınızda bir qələm və bir vərəq olsun. Çünki bugün sizinlə şəxsiyyət test edəcəyik. Gəlin, o zaman keçək testimizə. Şəxsiyyət testi insanların daxili alimlərini və insanlarla münasibətlərini qiymətləndirmək üçün istifadə edilir. Cavabları keçmişinizə deyil, indiki vəziyyətinizə görə verin. Hazır olun, testinizə başlayırıq. Birinci sual. Özünüzü nə vaxt daha yaxşı hiss edirsiniz? A bəndi, səhər, 2 bal. B bəndi, gün ortadan sonra və axşama doğru, 4 bal. C bəndi, gecənin sonunda 6 bal. İkinci sual. Necə gəzirsiniz? A bəndi. Sürətli və uzun addımlarla 6 bal. B bəndi. Tez və qısa addımlarla 4 bal. C bəndi. Həmişəkindən daha yavaş və ətrafa baxaraq 7 bal. D bəndi. Yavaş və başı aşağı əyilmiş. 2 bal. Y bəndi. Çox yavaş. 1 bal. Üçüncü sual. İnsanlarla danışarkən A. Qollarınızı sinənizdə birləşdirərək dayanırsınız. 4 bal. B bəndi. Əllərinizi sıxırsınız. 2 bal. C bəndi. 1 və ya 2 əlinizi belinizə qoyursunuz. 5 bal. D bəndi. Danışdığınız insanlara toxunursunuz və ya tələyirsiniz. 7 bal. Y bəndi isə qulağınızla oynayırsınız, çənənizə toxunursunuz və ya saçınıza düzəlirsiniz. Bu isə 6 bal. 4-cü sual. İstirahət zamanı necə oturursunuz? A. Dizləri əyilmiş və ayaqları bitişik şəkildə. 4 bal. B. Ayaqları çarpaz şəkildə. 6 bal. C. Ayaqlarınızı uzatmaqla. 2 bal. D. Bir ayağınızı altına qatlayaraq. 1 bal. 5-ci sual. Çox bəyəndiyiniz bir şey olduqda nə edirsiniz? A. Çox gülürsünüz. 6 bal. B. Gülürsünüz, amma çox ucadan deyil. 4 bal. C. Bir dəfə gülürsünüz. 3 bal. D. Səssizcə gülümsəyirsiniz. 5 bal. 6-cı sual. Yığıncaqlarda və ya ictimai tədbirdə iştirak etdiyiniz zaman A. Hamının sizi görməsi üçün yüksək səslə giriş edirsiniz. 6 bal. B. Səssiz bir giriş edib ətrafınızda tanıdığınız insanlara baxırsınız. 4 bal. C. Çox sakitcə içəri girirsiniz və heç kimin diqqətini çəkmək istəmirsiniz. 2 bal. 7-ci sual. Çox çətin bir işə diqqət yetirərkən narahat edilsəniz, nə edərdiniz? A. Bölünməni xoş qarşılayarsınız. 6 bal. B. Çox narahat olarsınız. 2 bal. C. Bilmək olmaz. 4 bal. 8-ci sual. Hansı rəngi daha çox bəyənirsiniz? A. Qırmızı və ya narıncı rəngləri. 6 bal. B. Qara rəng. 7 bal. C. Sarı və ya mavi. 5 bal. D. Yaşıl. 4 bal. Y. Tünd göy
və ya bənövşəyə 3 bal. Ev, ağ rəng 2 bal. G bəndi isə qəhvəyi və ya boz rəng 1 bal. 9-cu sual. Yataqda yuxuya getməzdən bir neçə dəqiqə əvvəl A. Arxası üstə uzanırsınız 7 bal. B. Qarnınız üstündə yatırsınız 6 bal. C. Yan üstə uzanırsınız, biraz əyilirsiniz 4 bal. D. Başınızı bir qolunuza qoyursunuz 2 bal. Y. Başınızı yorğan altına ötürürsünüz. 1 bal. 10-cu sual. Çox vaxt yuxunuzda A. Düşünürsünüz. 4 bal. B. Siz çox vaxt mübahisə edirsiniz. 2 bal. C. Kimisə və ya nə isə axtarırsınız. 3 bal. D. Uçursunuz və ya üzürsünüz. 5 bal. Y. Siz adətən yuxu görmürsünüz. 6 bal. F. Xəyallarınız həmişə xoşdur. 1 bal. İndi isə gəlin ballarınızı hesablayaq. Ballarımızı hesabladıqsa, gəlin nəticələrə keçid edək. 60 bal və üstü. İnsanlar sizə kövrək bir əşya kimi baxırlar. Siz təkəbbürlü, egoist və həddindən artıq güclü biri kimi görünürsünüz. İnsanlar sizə heyran ola bilər və sizin kimi olmaq istəyə bilərlər. Lakin həmişə sizə güvənmir və sizə çox yaxın olmaqdan çəkinir. 51 və 60 bal. İnsanlar sizi təbii liderlik keyfiyyətlərinə malik olan, həyəcanlı, qeyri-ciddi, düşüncəsiz insan və həmişə düzgün olmasa da tez qərar verən bir insan kimi təsvir edirlər. Sizi cəsur, macəraçı, bir insan kimi tanıyırlar. Yaydığınız həyəcandan insanlar sizinlə eyni iş yerində yaşamaqdan həzz duyurlar. 41-50 bal. İnsanlar sizi təravətli, canlı, cəlb edici, əyləncəli, praktik və həmişə maraqlı görür. Həmişə diqqət mərkəzindədir. Lakin çox uzağa getməyəcək qədər balanslıdır. 31-40 bal. İnsanlar sizi məntiqli, ehtiyatlı, diqqətli və praktik olaraq görürlər. Onlar səni ağıllı, istedadlı və dahiyanə, eyni zamanda isə təvəzzökar biri kimi tanıyırlar. Siz çox tez dostluq etməyən, ancaq dostlarınıza çox sadiq və onlardan da eynisini gözləyən birisiniz. Bəli, əziz izləyicilər, bugünkü mövzumuz da bu cür son çatdı. Hələlik, gələn görüşlərə qədər.